Leyli xanım xoş gördük. Çox sağ olun, xoş gəlirsiniz. Toza gələndə həmişə sizin evə baş çəkmək, sizinlə görüşmək mənim həmişə belə deyim, fəxr yaradır məndə, ürəyimi sevindirir. Çünki sizin qonaqpərvərliyiniz, alicənablığınız, xüsusən də söhbətləriniz mənə xoş təsir eləyir. Ona görə qərara gəldim ki, sizinlə biraz söhbət edeyim. Bu Tovuzun, bu kəndin adı nədir? Aşağı Quşçu kəndi. Aşağı Quşçu kəndi. Mən əvvəlcə istəyərdim ki, özünüz haqqında danışasınız ki, bizi izləyənlər də məlumat alsın. Təşəkkür edirəm ziyad etdiyiniz üçün. Bizim Tovuz rayonuna yolunu düşən zaman bizi həmişə yad edirsiniz ki, o ocağa mən getməliyəm. Bu ocaq həqiqətən də çox xeyirxah ocaqdır. Bu ocaqdan elə oğlanlar çörək yiyib, hələ də bizə təşəkkür edir ki, mən o ocaqda, o evdə çörək kəsmişəm, hələ də ucala-ucala gedirəm, sən də ucalasan. Həmişə ucalıqdan səsini eşitmək istəyirəm, həmişə gümrah istəyirəm sizi, şən istəyirəm sizi. Ona görə çox təşəkkür edirəm ki, birinci buraya gələn vaxtı siz həmişə bu ocağı yad edirsiniz. Allah sizi var eləsin, çox sağ olun. Biraz özünüz haqqında danışın, tanıdaq da sizi. Bəli, bəli, özüm haqqında danışmağa məcburam, əlbəttə. Mənim də həyatıma çox keçmək-keçdi vaxtlar olub. Həyat, ümumiyyətlə, həyat enişli yoxşuludur. Heç kəs birbaşa həyata atıla bilməz. Buna söhbət yox. Amma enişli yoxşulu o yolları addımlamaq, gələcəyə fikirləşmək, evlatlarını boya başa çatdırmaq, eldən bərəkəllah almaq tək insanın həddidir, hər insanın həddidir. Bu da mənə qismət olur. Elimdən, obamdan, axsaqqalımdan, qarasaqqalımdan özüm ağırda hörmət görmüşəm. Hələ də hərət çıxırımsə qarşımda baş əyilir. Üzr istəyirəm səndən, mənə kiçik olmağa baxma. Allaha and olsun ki, bax, xas mərəkədə, məclisdə görəndə bəlkə məni qrupa alır. Həm Leyli xala, necəsən Leyli xala, keyfin əhvalı. Yaşlılarım, qeyri yaşlılarım, hamısı mənə minnətdar olur. Bunu özümüz də şahidik. 7 övladınız olub. Bəli. Biraz o barədə də danışın, ailə həyatınızı qurmağınızdan, uşaqlar. Ailə həyatım, mənim yoldaşım müharibə iştirakçısı olub, 41-45-in iştirakçısı olub. Çox halal əlli, doğru dilli, düzgün bir insan olub. Heç kəsin yatar olana daş atmayıb. Həmişə xalqın qarşısında getməyə çalışıb. Xalqı həmişə irəli çəkməyə çalışıb. Adınız da soyadın deyin. Adı Əhmədov, Tağ Əsgəroğlu. Neçənci ildə onu 9-cu sinifdə rəhmətlik qaynənəm deyirdi ki, həbala, 9-cu sinifdən Tağı adam yerinə bastılar. 9-cu sinifdə. Oradan qaydandan sonra da uzun müddət afser işlədi, nə işlədi, nə ardı, nə elədi. Mən də özünlə bərabə istədiyi yerlərdə gəzdir o adam. 7 evladımız olub, onun 3-ü qız, 4-ü oğlan olub. Maşallah. Onu da hamısına təhsil vermişəm, orta, ali. Ümumiyyətlə də belə bacarlığım qədər həddimə görə. Amma ikisi şoförüyü buraxmayıb, şoför olurlar. Böyük oğlumlar, Narmın ikisi də şoförde. Da mehman da hamınıza məlumdur, qızlarım da yenə bir laborantda qutarıb, biri mühasibətçi oldu, qutarıb, zat məktəbdə işləyir, biri də medtexnikum qutarıb, o burada deyir, Rusiyadadır, biri də kifayətdir, tanıyırsınız, onu çox gözəl tanıyırsınız, Allahımdan o qədər razıyam ki, bugünkü gündə mənim balalarım harəyə düşürsə, mənə uzaqlığı verib, eldən bərəkəllah alıblar, nəvələrim. Hamısı. Elə bu sizin qazancınızdır. Bəli, mən elə bilirəm ki, məsələn, mənim uşaqlarımın hansına, ya oğlana, ya qıza hərə elçi gediləndə deyib, birinci cümlə işlənilib ki, o Leylinin nəvəsidir, yaxşı olar. İnşallah. Bax, bu cümləyi həmişə işlemişəm. Qazanmaq da asan deyil, bəli, bunu. Bəli, bəli. Yoldaşınızdan biraz az danışsınız. Mən məsələn, bu bölgədə işlemişəm ki, buranın, demək olar ki, tək Tovuz yox, bölgənin yaşlılaşdırılması. Bir yanı Gəncə, bir yanı Qazaq. Bununla bunun arası yaşlılaşdırma, gülləşdirmə, ondan sonra
bu təbiətə nə desən tam bəxş eləyir. Meşələrini gördüm, güllər var, məktəblərdə hamısını. Hər yerdən, bax o adam deyə bilməz ki, Tanrı mənim qapımda pusat əl nişanəsi yoxdur. Hamı deyir, Allah rəhmət eləsin, bunu mənə tağ verib, onu mənə tağ verib. Bax bu gül tağınadır, o ağaç tağınadır. Öz də hansı qapıya onun ağacı, calağı gedirsə, o gələn calaqları, heç biri onu o verən məhsul vermir. Tağ həyatda məşhur bir insan olur, çox məşhur olur. Həmişə də yenə də deyirəm, xalqının qabağından gedib, xalqını həmişə əvəz eləyib, onları xeyrinə danışıb. Həm də cəmaatın problemini də həll eləyib, sözünü də çatdırıb. Bu hər kişinin işi də hünərli olur. Xalqın problemini həmişə irəli çəkib o. Xalqın haqqında çox danışıb, su haqqında, nəlim toprak haqqında, nəlim mən. Haqqı ödəmək haqqında həmişə deyirdik, bu xalqa da xidmət eləmək lazımdır. Bu xalq bizim xalqdır. Bu xalqa gərək həmişə el eləyəsən ki, nəzarət eləyəsən ki, xalq da sənə rəhmət oxuyar. O getdi, onun demək 90 yaşına, 90 yaşından 4 gün yaşadı, ya 5 gün yadımdan çıxıb 90 yaşından. Onun qəddi qaməti əyilmədi. O qədər ürəyi təmiz, qəlbi təmiz, xalqın qarşısında üzü ağ idi. Onun daxili forması onun bədənində siz olunurdu. Leyli xanım, elə bax, bir insan oldu. Leyli xanım, o vaxtı Şeyx Şamili tanıyırsınız da. Bəli. Ona deyilə sən nə qədər oldu ki, bu qədər şöhrət qazandın, igid oldun, xalqı arxanca apardın. Deyir ki, birinci mənə xanımım hörmət elədi. Bəli. Xanımıma baxıb uşaqlar hörmət elədi, ailəmə baxıb qonşular və qonşulara baxıb bütün kənd, el, aha, oba. Aha. Yəni, hər bir güclü kişinin arxasında deyilə güclü bir qadın var. Yəni, siz ona, belə deyim, hansı yolla, həm də gənc gəlinlərimizə də aid olsun ki, yəni bir örnək görsən, siz nə eləmək lazımdır ki, bax, kişi elə qəddi qamətli olsun, hörmətli olsun, o deyir, qadın dığdıq eləsə, bezdirsə, kişinin də gücü azalır. Bax, bunun sirri nədədir? Bax, siz məsələn, şəxsən özünüz nə cür davranırdınız ki, o həmişə belə şəxslə gedirdi, hünərlə gedirdi, xalqın problemini həll eləyirdi, siz deyirsiniz, zabit, həm də sanki bağban kimi, amma ayrı işlərini dəyişdirmişəm, başqa işlərini. Yəni, qadın neynəməlidir ki, şəxsən siz Leyli xanım olaraq, nə cür davranırdınız ki, o həmişə irəli gedirdi, arxayın gedirdi, özünə güvənci var idi. Bax, onu biraz, o sirrlərini mümkün olsa deyək. O sirrlər çox dərinləndi, çox, həddindən artıq dərinləndi. Amma mən üzdən-üzdən danışmalıyam, sizə çatdırmalıyam. Danışın. Tağının mən arxasında çox güclü dayanmışam. Azına da dözmüşəm, yoxuna da dözmüşəm, varına da dözmüşəm, heç yoxuna da dözmüşəm ki, qəbulumdur. Amma çox əsikliyi də çəkməmişəm canınızın sağlığına. Amma gəlib bu dərəcəyə çatana qədər mən tağının arxasında çox dayanmışam, çox çox həddindən artıq. Kişinin sözü bir olar qadın üçün. Kişi nə dedi, qadın ona əməl eləməlidir. Bu budur, bu da budur. Yoxsa mən sən o birini deyirsin, sən də birini de, bu həyat deyil, bu ailə problemi uzun işdir. Mən tağa gələndə elə bil spirna dolmuşam onun qabağında. Bax Allah haqqı, necə afsir hərəkəti, bax elə bil mənim üçün onun adiləşib. O gələnə qədər mən onun yeməyini, içməyini stolun üstünə qoyardım haraya gedəndə də. Yanına da zapiska yazar qoyardım ki, tağa mən filan yer etdim, yeməyi da üstünü stolun üstünə örtmüşəm. Yox, qonaqlı qaralı olub həmişə. Bu, həmişə, mənim həyatım həmişə qonaqlı qaralı olub. Bax, qaynlarım qonağı mənim evimə gətirib, baldızlarım qonağı mənim evimə gətirib. Baldızımın oğlu vardı Qazaxda, Aksafada yaşayırdı, Allah qəni rəhmət eləsin, bir yaxşı oğlan idi. O həmişə deyirdi, mən Leyli bibinin həyatına getməndə heç var rahatda tapıram. Bunu da hamısı o başda dayanan Əhməd Otağının hesabı idi. Mən onunla fəxr eləyirdim, ona qarşı da həmişə üstünlük verirdim ki, bu mənim kişim heç vaxt alçalmasın, heç vaxt nəsə olmasın. Mən onun qarşısında, bax, birdən elə bilginən ki, Allah haqqı nə tələdiyimi, bax, oradan erkəyə astırardım, onu kəvafladardım. Amma ta oradaca qonaq kimi oturardı ha, bir dəfə durub deməz ki, görüm neynirsən, ağarırsan, o qədər mənə davetiydi ki, o qədər. Kim nə deyərdi, deyərdi ki, Leyli bilir. Bax, neçə uşaq köçürmüşəm, deyirdi Leyliyə aiddir, neçə uşaq evləndirmişəm, deyirdi. Bu da qarşılıqlı inamdır da, güvənməsə eləməz ki. Mənə güvənirdi, çox güvənirdi həddindən artıq. Bir də bir şey eşitdim, bu Avropada SSRİ dönəmində o döyüş vaxtı, Avropaya gedib, Çexiyada
Nə qədər insanlar xilas edib və eşitdim ki, bir dəfə eşitdim ki, bura çexlər gəlib Sovet dövründə. Gəlib siz onun biraz darsadık, yaxşı qonaqlıq verib biraz. O meşə idarəsində deyirik də, yaşıllaşma idarəsində işləyirdi. Orada da gül çiçək işindən məşğul idi bu adam. Həmişə onu hər yeri abadlaşdırmaq üçün aparardılar ki, xarabalığı abadlaşdırır, gül eləyirdi, ağac eləyirdi, hər şey eləyirdi. Bu da bir elmdir, hər adam bacarmır. Onda qayıtdı, gəldi, yenişə getmişdi, bax söz vaxtına sürdü, saadın vaxtı. Dedi, ay qız, dedi, mən şeyhləri qonaq, o çox ya da ondan sonra. Vengiriyada bax, buralarda çox həddindən artıq olub. O düzdüyü elə sevən adam idi, deyirdi orada nə qıfır var, nə bu var, nə o var. Bura deyirdi, heç deyirdi. Mən belə olurum da, işlətmirəm, o qədər özümüzün haqqımızda olur, bu millətin haqqında olur. Deyirdi, bura ömür bu qıfır altında, amma deyirdi, orada həyətlərdə mən qıfır görməmişəm bir qapıda. Bax, oradan gəlirlər, deyirdi, nə lazım oranda görür, nəysə. Bunlar dedi, mən orada çox olmuşam, mən onları sevirim, mən onları qonaq gətiririm. Şey etmə, eləmə dedi, yox, elə şey ola bilməz, heyvan kəsiləcək. Simavara rastıldı, heyvanlar kəsildi. Turist kimi gəlmişdilər də yəqin ki. Turist kimi elə bil, bax, o biz köhnə ata-baba yurdumuzda olanda oruyla gəlir, gedirdilər. O yurda baş həyməmiş insan keçmir, bütün turistlər, gecən o vaxt görürdüm ki, işıq marqat edir. Tağ dururdu, gəlin, xoş gəliyirsiniz, xoş gəliyirsiniz, heç olmasa bir süt orada qalır, ondan sonra keçir, gedirdilər. O cümlədən də bax, onları getdi, gətdi, yəncir ağacımız vardı, onun dövündə camış göl qarmışdı uşaqlar, camış onun içində yatıyordu. Gəldi hərəsi, bir anda bunu şəkildi, çətdi, saqqalı, saqqalı, belə bayılı olanlar idi, çıxlar. Amma haflar olsun ki, əfsuslar olsun ki, o sabah Sovet vaxtında imkan vermirdilər bir-birindən əlaqə saxlamaq. Tağı rəhmətə gedənə qədər onların yolunu gözlədilər. Hələ təkrar bir dəfə də redaksiyadan o adresə kağızlar göndərdin, əlimin ağrını. Düzdə bilən adam idi, harika, nəsə yönünü çörən doğru eləməliydi. Onlardan cavab gəlmədi, bəlkə də sağ idilər, bəlkə də sağ dövdülər. O, şimdi heyvanı kəsdi, onları yedirdi. Yəni xarici qonaqlarınız da xarici qonaqlar da çıxıyanı, zarafatdı. Ha, deyin. Elə lap Moskvanın özündən də gəlirdi. Həmişə bizim mənim evimdə həmişə xarici qonaqlar olur. Həmişə Allahın qorusun. Ha, yox, həm də veteran olub o boyda döyüş yolu keçib olmalıdır dostlar. O bir dəfə yaxasına medal asmazdı, amma axır vaxtlar asırdı. Uşaqlığın yadına düşür. Yox, yəni insan onun taxır ki. Yəni ki, elə bil özünü belə gözə soxan adam deyir, ağır gedəndə dalına söyürlər ki, qocalanda bu da odur. Çox təmiz insan olubdu, yəni ki, mənim xarici qonaqlarım da həddən artıq çox. Leyli xanım, bir şey də deyim, indi siz bayaqdan danışırsınız, bir örnəkdir, bir nümunədir. Övlad böyütmüsünüz, 7 uşaq böyütmüsünüz, oxutmuşsunuz. Nəvələrinizə qədər onun, belə deyim, xeyir işlərində iştirak eləmişsiniz, gözəl həyat yoldaşınız olub, siz elə gözəl həyat yoldaşı olmuşsunuz. Həmişə mən uşaqlıqdan eşitirdim. Tutaq ki, babam atama deyərdi ki, bizim vaxtımızda belə idi, indikilər belədir. Atam mənə deyirdi, tutaq ki, mən övladıma deyirdim. Həmişə o yaşlı nəsildən, orta nəsil, gənc nəsilin arasında uçurum deməzdim, biraz elə bir fəxrilik var. Bax, bugün necədir? Məsələn, sizin dövrünüzün gəlinləri, gənclər ilə bax, indiki dövrün müsbət və mənfi cəhətləri, yaxşı tərəfi, pis tərəfi. İndi hamısı pis ola bilməz, hamısı yaxşı da ola bilməz. Hamıya da pis demək yox, şamil eləmək olmaz. İndi ona görə istəyərdim, bax, biraz o, məsələn, o, neynəmək olar ki, bax, bu aradakı o fərqlilik, uçurum çox dərin olmasın. Bax, nə, gəlinlərə tövsiyəniz heç olmasın, yeni ailə quranlara tövsiyəniz. Mənim yeni ailə quranlara tövsiyəm ondan ibarətdir ki, ən birinci, bu evdən o evə çıxırsan da bu nə fərq var? Bu atanın ananın yanından çıxırsan, o bir atanın ananın yanına gedirsən. Özünü bilən gənclərə ya oğlanın ana atası ya özünün ana atası bir-birinə hörmət qoyan belə alınmalıdır. Mənim onlara tövsiyəm ondan ibarətdir ki, burada gördüyünüz, bildiyiniz burada qalsın. Gedəndə o evdə hansı yoldur, amma düzgün yol, o evdə düzgün yol versin. Bu gənci daha uçurum aparmasın. O gəncə yeri elə bir məsləhət versin ki, o gənc də onu qəbul eləsin. Amma gənclər də var ki, əksini eləyir, də qəbul eləmir. Mən özüm bildiyimdən gedəcəm. Amma onlara mənim tövsiyəm odur, yuxarış edirəm artıq dərəcədə. Gələcəyinizi üstün bilmək istəyirsinizsə, öz adınızı, birinci öz mənliklərini gözləsinlər. Mənlik hər şeydən üstündür. Əsas məsələ. Mənlik yaxlandı, elə bil bütün nəsillər Cavad hamısı yaxlanır.
ancaq. Amma öz mənliyini birinci qorursan, hər şeydən üstün olur. Sən də rəl çəkirlər, qaynada da, qaynada da, qaynada Allah haqqı mənim qaynlarım, mənim başımandır ki, band olsun Allaha. Yenə də özümü tez-tez rəl soxmuram, yəni ki, mən örnək kimi, nə var onu danışıram, hə. Bak, bir də bir dəfə verilişdə, axı tez-tez olur qaynana gəlin münasibətlərinə bağlı, bir dəfə məndən də soruşdular. Mən də dedim ki, deyə burada günah kimdə olur, dedim, bəydə. Bəli. Nə qaynanada, nə görür. O yanda başqa cür deyil, bu yanda başqa cür. Bəlkə də o bəy ortadan çıxsa, ikisi bir yerdə olsa yaxşı olar. Bu münasibətlərin daha yaxşı olması üçün nə etməliyəm? Qaynananın üzərinə düşən vəzifə nədir? Gəlinin üzərinə düşən vəzifə. Qaynananın üzərinə düşən vəzifə odur ki, gərək gəlini həddindən artıq tapdamasın, alçaqmasın. Gəlinə bir deyərlər ki, deyərlər, bu qalasa burada gəlirim. Asaqqa gərək özünü elə apara ki, o gəlindən əks cavab almaya. Bu bir. İkinci, o gənc də gərək hər şeyi mani tutmasın ki, bu bəlkə yaşlıdır, biraz yaşına görə mi, nəyinə görə mi? İndi nəsə də, öz anası da var, əlbəttə, öz anağı da gərək yadına salasan. Ona görə mənim onlara tövsiyem ondan ibarət ki, gələcəyinizi gözlən, mənliyinizi saxlan. Birinci dərəcə əldə edin, həyat yoldaşınızı qoruyun, onun namusunu, qeyrətini qoruyun, ətrafınızı qoruyun, bütün nəsil necəbatınızı qoruyun ki, qonu sizinlə fəxr eləsinlər. Mən bunu belə bilirəm. Belə də görmək istəyirəm. Amma mənfi cəhət, gənclərimizdə mənfi cəhət də çox, həddindən artıq. Məsələn, müəyyən şeylər var ki, heç olaraq mən məsləhət görmürüm. Görəndə də arxalarla belə baxır-baxır nifrət eləyirəm. Kim baxır? Bu, bizim gənclərə yaraşan sözdür. Gələcəyimizə zərərlidir. Gələcəyimizə zərərlidir. Onlar da ona baxır, onlar da ona baxır, bir-birinə baxır, həyatı körüyü aparırlar. Bir də mənim onlardan xahiş edirəm artıq dərəcə gənclərimdən, lap nəvələrimdən, nəticələrimdən, neçə nəvəm nəticəm, nəsə hamısı. Onlara deyirəm, özünüzü qoruyun, mənliyinizi qoruyun, abır hayağınızı saxla. Bax, mən belə bilirim. Əsas odur, ismət varsa, qalan şeylər düzələr. Əsas ismətdir, ismətdən varsa hər şey düzəlməlidir. Çox sağ olun, maraqlı söhbət oldu, amma yenə də gələcəkdə yenə söhbət edəyərik. Çox maraqlı oldu və sizin kimi insanlar olduqca bu millət yaşayacaq, ailələr gözəl olacaq. Hər halda o deyər yaxşı şeyləri az adam götürür. 1000 adam eşitsə, 2-3-ü götürür. Ona görə yaxşılıq biraz az inkişaf edir. Amma pisliyi hamı götürür, çox adam götürür. Ən azı bizim bu söhbətdən bir 2-3 ailə mehribanlaşarsa, neyinəsə, nə xoş bizə, mənim də xidmətimə, sizin də bu həyat tərzinizə. Mən yenə də deyirəm, mən birinci sizə minnətdaram, təşəkkür edirəm ki, Toz rayonuna yolu düşən vaxtı birinci bizi nəzərdə tutursunuz ki, mən o evə getməliyəm, o evi görməliyəm. İndi nəsə, sağınız uşaqlarla bir-birinizlə Allah haqqı həmişə mehmanınızca, mehman həmişə sənlə danışır. Elə şahlarım da tanıram, sabıqı deyək kimi filan kəs sabıqı, deyirəm, bir nəyə bax elə mən o. Amma yenə də deyirəm, təşəkkür, təşəkkür, yenə də təşəkkür. Amma bir şey də deyim, yerimiz çox uzqar idi bizim. Cəmaat köçüb gəlmişdi, biz köhnə dədə baba yurdunda qalmışdı orada. Tağının işi biraz tənəzzülə düşdü, köhnə torpaq ata baba yurdunda üstündə. Onda elə bir il o də zad oldu, azadlıqda. Məhrum, hə? Məhrum oldu. O zaman mən orada Cingiz 5-ci sinifdə oxurdu, böyük oğlu. Sədaqət 7-ci sinifdə oxurdu, qalanlar da bir-birinin dalına. Kiçik qızım, doğru söhbət olan 3 yaşındayım. 3 yaşındayım, yox 5 yaşındayım. Orada mən Tanrı Qoşal Öləsində yaşamışam. Mənim hiss. Deməyə düzgündür mü? Olar, problem yox. Nəyə görə qoşalülə ilə yatırdınız? Nəsə, o vaxt özü mənə onu öyrətdi. Deyirdi, sənə tüfəng yatmaq ödürdüm. Mən də tüfəngin adı göləndə şeydim, gənc vaxtım. Hədi, qadın mı? Deyirdi, qorxma, deyirdi. Birinci dəfə də özümüzü şey edəcəm, ondan sonra birinci dəfə attı, qulaqlarım battı, özümüzü yaxşı, aradan biraz keçmiş, dedin, gəl. O da dediyini eləməsə, dünyada hər çəkən döyüdür. Doldurdu, belə deyirdi, əvvəl deyirdi, bax, zadındır, tüfəngi zadındır, qundağı, bax, burada durmalıdır,
bu burada durmalı. Çok durum öyle söküyorum, yürüyorum ki. Maşallah. Allah'ım. 25 yıl ben o tüfengin hesabına yaşamışım. 25 yıl bak. Qazı yeri dedi, qazı yerine. Mən birinci bərəkəti Allah'a bak oradan aldım. Allah'ım dedim. Hər tərəfli. He. Nəbinin həcəri kimi, ay, maşallah. Ha. Elə yo. Də deyirdilər, elə qorma. Nəsə, Allah canınıza dəyməsin, Allah tağıya da rəhmət eləsin. Amin, yəni, istədiyi yerlərdə məni gəzdirib, yaxşı rəngi sən kurortlarda, hara gedib özü. O qədər məni piyada gəzdirirdi, axırda özündə alçaq da var, ayakkabı heç vaxt gelməmişəm, axırda. Bir yeri, bir dünya görüşün olsun, oraya bak, buraya bak. Ne elim, o Karadeniz'in sahillerinde beni ne kadar gezdirirdi ay Allah. Yani gençliğinizi de görünür, çok görünür. Çok he. Çok sağ olun Leyli Hanım, maraqlı söhbətə görə. İnşallah yenə də görüşərik. İnşallah. Aziz izləyicilər, siz de sağ olun ki, vaxtınızı ayırıb bizim bizə söhbətə qulaq astınız. Nələrsə götürdünüz. İnşallah belə söhbətlərimiz çox olacaq.